Zənnə mə bir video artıq kəsiləcək bu ikinci videoda. Bu daxili auditoriyadır. Xarici auditoriyaya çıxmalıyıq biz. Dərlə mətnləri bildiyiniz kimi mən əvvəllərdən əvvəldən də reklam etmişdim, demişdim, daha doğrusu elan etmişdim. Mehriban Əliyevanın o mənasız zəhmisi Hafiz Hacı Hafiz Paşayev Qazaqda bir qəhbərxanə açıp kollec, otel, hamam, zad hamsını aldı da 1.300.000 almışdı. O pulu vermədi, çünki mən açıqladım, vermədi. Artıq açığa çıxdı, vermədi pulsuz aldı. Cəcamatı vurdu, tulladı, orada bir jurnalist var idi. Nə məcəra başının yanında fırlanan axırçı aldı. Orda böyük bir kollec açır, qəbəxana açır əzəmətənərim. O iş gedən zaman dedi məlirsanın, o kiçəçək ırzan əlçəyi də tapılmışdı. Orda sonra Bakıdan bir qrup getdi, ürgücünü axtarmaq üçün. Mən zərbə deməmirdim. Siz zərbə kimi qəbul elədiz. Eləyin canınız sağ olsun. Amma həqiqət də bu. Ə, Hafiz Paşayev Qazaqdadır, indi də Qazaqdadır. Qazaqda oteldə qalır indi də. Otel də özlərinin də alıblar artıq. Demə deməli də əlamətdən özü ilə 2 dənə ağ heykel gətiribdi, kollecin qabağına qoymağa gətirib. Hələ bilinmir, biri qadın heykelidir, biri kişi heykelidir. Ancaq kimdir bu? Yozsa ilə İlhanla Mərhabanın bilin atasıdır Heydər Əliyevdən yoxsa Aidə İmamquliyevanı mı cütləşdirəcəklər? Zaten zamanında da Heydər Əliyev Mehrban anasını çox qayğılibdi. Nəsə söhbəti çox uzatmaq istəmirəm ki, baa, çox baa, insanlar baxsın. Deməli, gəlib ortaya çıxıb görüb ki, ay 300.000, 500.000 arası pul qoyduğu kollec divarları uçub tökülür Qazaxda. Allah, Allah, Allah. Dəli olubdu Hafizpaşayev, nervlənibdi Hafizpaşayev. İcra başçısı Bakıya gedirmiş. Soyut batırı vicran başını geri qaytartdırıbdı. Hətta Hafiz Paşayev o qədər hesablaşib bina uçub dağılır. Deməli niyə uçub dağılır? Ermənistandan keçən çay ordan keçir. Birbaşa binanın altına da nəmişlik keçib, üstəlik qıraqdan da nəmişlik vurub. Orda tikilməməli idi. Arxitektor məsləhət verməməli idi. Nələrsə olmamalı idi. Özü də əcayib-əcayib E, e, yəni e, proqravlar gətirmişdi, işçilər gətirmişdi Karişdən Hafiz Paşayev. Hafiz Paşayev çox əsebləşir, hür hür hürüyür. Hür, Mirbləndi, özü də yıxıldı bu gün Qazaqda. Daha sonra əsebləşdi orda Hafiz Paşayev icra başçısının müavinini Məhəmməd Alının, e, alı e, Məmmədin e, üzü üzərinə çığırdı. O qədər qorxdu, adam yıxıldı heykəlin üstünə. Bir başa da indi orada nəsə qaldırıbışdı, nəsə düzəldirmişdirlər. Bir başa İkanın üstünə yıxıldı. Hafiz paşa yı çəkib belə 2-3 dənə yumruq qapaz ilişdirib icra başçısının mavininə. Son aldıq məlumata görə icra başçısı Rəcəb Re Babaşovada kolustuqundan zərbən çəkib, 1-2 dənə otağında vurub. Amma cəmaətin içində vurubdı icra başçısının mavininə. İcra başçısını isə çünki o yoldan qaytardı, onun otağında vurubdu. Otağında vurulduğunun sədası gəl görən olmayıb. Amma bu məhəllini cəmiədin içində vurduğunu hamı görüb. Həbiz başayıb, fıs-fıs pısıl deyir. Həbiz başa in vəziyyəti çox ağırdır. 300.000, 500.000 qoyubdu bir qəhbəxana açmağa. Biz də xeyrdovamızı elədiyə bir Seyid Qabil kimi dedim ki, Allah xeyr verməsin. Və gördüyünüz kimi əzəm vətən bina uçulub tökülür artıq. Qəzalı vəziyyət Su sızıp altına da nəmişlik vurub divarlar uçur, aləm dəyib bir-birinə. Pıs pıs pısıldır Hafiz paşayıb. Qazaqdadı busa. Hə. Sonra bir dənə yanınla oğlan gətiribdi. "A and olsun" deyir amma bir də elə biləs nəyisə görə deyirəm. Yanı ilə bir oğlan gətirib kukla kimi oğlandı. Deyirlər ki, "Bir başa mənə Rəcəb babaşon ən yaxın adamı" dedi bunu. "Ən yaxın adamı" dedi və təsəvvür edə bu ifrazda çıxan adam da bildiz kimdir də o kimdir də bildiz də kimdir kimdir. Adını çəkmirəm. Ən yaxın adamı deyib ki, Hafiz Paşa evlən yaxınlığı da var, tez-tez görüşürdü de o adam. Deyib ki, Hafiz Paşayevə o oğlan daldan qoymasa, Hafizin mx-ı durub Qazaqda bazlıq eləyə bilmir. Yəni qadınlara vardı ən çox bu petxox növü yayılıb ki, daldan qırsan onun mx-ı durur. Yəni bu petxox növü çoxdur. Bir var onadan gəlmir, ola biri var başka ee, cür, başka cür, başka cür. Demeli değerli vatanların değerli soydaşlarım, demeli neden danışar size bir...